Növbəti bir rubrikaya keçid alacağım ki, deyəcəksiniz, indi nə gələcək? Bilmək istəyirsiniz? O zaman elə mən də böyük məmnuniyyətlə istəyirəm bizim Lamiyəmizi studiyamıza dəvət edim. Çünki Azər deyirsən, məndən küsüb danışmaq istəmir. Buyur, Lamiyə, gəl. Sabahın xeyir olsun. Sabahın xeyir, Lamiyə, necəsən? Yaxşı, siz necəsən? Bugün də hər dəfəki kimi gözəlsən, təravətlisən. Geyimin də rəngi bizim studiyamızı tam tamlaşdırdı. Həm də bugünkü mövzuya uyğundur. Aha, görəsən, bugün nədə danışacaqsan sən? Bugün mən diqqət elədim, Fira xanım. Gələn həftə, belə deyək, ilin sonuncu ayının həftəsidir. Uh-huh. Və mən düşünürüm ki, yəqin ki, biz burada şam ağacı, yəni yolka gətirəcəyik Fira. Elə deyil, yəqin ki, gətirəcəyik. Ehtimalı bəli, artıq gedilə hazırlaşırıq. Bir xəbərə diqqətinizi çəkmək istəyirəm. Yaponiyanın paytaxtı Tokyoda cəvahirət dükanlarının birində hündürlüyü 2 metr olan bir qızıldan, belə deyək, yolka hazırlanıbdır. Uh-huh. Yolkanın hazırlanmasına 1900 metr qızıl sapdan istifadə olunub hazırlanmasında. Qiyməti isə nə az nə çox, düz 1,8 milyon dollardır. Bir sizinə düşünürəm, Fira xanım. Super yaraşları bizim dekorasiya. 1 milyon 800 bin. Bilmirəm, bugün mənim müxbirlərimə nə olub? Hər biri gəlir gəlməz lal cəvahiratdan danışırsa, bu yolkadan elə danışdın ki, elə ki, 5-10 manatlıq yolkadan danışırıq biz. Amma eyb etməz, əminəm ki, hiss olunur ki, axı vaxtlar ulduzlarla çox oturub durursa, ona görə artıq düşünürəm ki, biraz da ulduzlu açarın elə açarı da qızıldan olacaq. Yox, Fira xanım, açarı yox. Açar qızıldan niyə olsun ki? Mən açarı dəyişmək fikrində deyiləm. Uh-huh. Əksinə, hər həftə ulduzları dəyişirəm və bu həftənin qonağı Xəyam İnsanovaydı. Wow, gəlin görək onunla fanatlarla görüş necə olub. İzləyirik, daha sonra yenidən olan Azərbaycanda işimizi davam elətdiririk. Sabahınız xeyir Oyan Azərbaycan izləyiciləri. Ulduzlu açar rubrikasının daha bir görüşü bugün baş tutacaq. Qonağımız isə keçən həftədən Fira xanım artıq qeyd eləmişdi. Deyərdim, daha çox gənclərin sevimlisi, sevimli müğənnimiz Xəyam Nisanovdur. Hoş gəlmişsiniz. Çox sağ ol, xoş gününüz olsun, sabahınız xeyir olsun. Düşünürəm ki, gözəl bir məkandayıq və çox pozitiv bir verilişimiz olmalıdır. İnşallah, hal-hazırda bizi içəridə sizin pərəstişkarlar gözləyir, iki nəfər. Mən düşünürəm ki, vaxtı itirmədən gedək məkan. Xəyam bəy və fanatlar, xoş gördüyü hər birimizi bir daha. İstərdim ilk öncə onlar özlərini təqdim eləsinlər, ondan sonra söhbətimizə başlayaq. Mən Nigar, 21 yaşım var, tələbəyəm, Dövlət İdarəçilik Akademiyasında oxuyuram. İskəndərov Nicat, 26 yaşım var, neft mühəndisiyəm. Xəyam İnsanım, müğənniyəm. İlk musiqi təhsiliniz Nağara sinfində olub. İndi Nağara ilə aranız necədir? Çox yaxşıdır. Söyləyim ki, bu yaxınlarda mən Natiq Ritm qrupu ilə bərabər istəyirəm bir nömrə yaradım. Natiq bəy ilə artıq danışmışıq bu barədə, sadəcə məşqlərə gedməliyəm. Yəni, mənə çox yaxın olan bir sənətdir, çünki atam da nağaraçı olub və bu alət mənə üçün çox yaxındır, çox doğmadır. Düşünürəm ki, bu yaxınlarda yenidən ola bilər, hansı bir maraqlı bir yenilik olacaq bəli. Müsahibələrinizin birində demişsiniz ki, bəs uşaqlıq illəriniz çox çətin keçib, ancaq hal-hazırda məşhur müğənnisiniz. Yəni, gələcək karyera qurmaq istəyən insanlara nə məsləhət görərdiniz? Düşünürəm ki, o çətinlik illər olmasaydı, ola bilə bir iki gün bəhrəsini görməzdim. Yəni, onların bəhrəsini görürəm və çox sevinirəm ki, mənim belə müəllimlərim olub, belə mənə yol göstərən insanlar olub, indi də var. Onlar bizim böyüklərimizdir. Gənc nəsillər isə mən istəyərdim ilk növbədə səbir diliyim. O səbir ki olsa, siz onu bir az gözləsəz və nəyəsə öyrənsəz, 100% o işin elə bir ki bəhrəsini görəcəksiniz. Ümumiyyətcə, soruşmaq istəyirdim sizin münasibətinizi sosial şəbəkələrə. Çünki bir iki gündə sosial şəbəkəsiz həyat yoxdur və internetsiz həyatımız yoxdur. Mən hətta deyərdim ki, 5 dəqiqəlik dünyada internet dayansa, adam fikirləşə bilmir ki, nə ola bilər. Yəni, dünya üzrə birjalar və yaxud da bütün dünya idarəsi bir iki gündə internetlə bağlıdır. Facebook səhifəm də var, Instagram səhifəm də var və hər zaman informasiya daxilində əməli bir ki, çalışıram, axtarışda olun.
Türkiyə şov biznesi ilə əlaqələriniz var, Zeynət Salih ilə oxumusunuz. Yeni bir duet gözləyək mi sizdən? Onların ifaçılarını bəyənirəm, onların prodüsorlarını bəyənirəm, onların işə yanaşmasını bəyənirəm. Və artıq ikinci klipdir ki, biz orada çəkdik, biri Röyə ilə, biri də Zeynət Salih ilə. Mən düşünürəm ki, orada işləyə bilərəm, çalışacam onlarla. Amma duet fikirləşmirəm, kim nəsə duet ola bilər. Nədən ayrıldıq biz, sorarlar. Sən bəndən uzaq, bir baharda sana dönəmədim. Ümumiyyətlə, bilmək istəyərdim, Bakıda konsert verməyə kirəşirsinizmi? Bu yaxınlarda Moskva səfərimiz var, konsert proqramı ilə. Bir neçə bizim müğənnilərimiz də gedəcək. İnşallah oradan da maraqlı xəbərlər verəcəyik sizə. Və konsert barədə fikirlərim var. Hətta proqramları yavaş-yavaş hazırlaşdırırıq. Çox çətin bir prosesdir. O yüzden, yəni gördüyünüz kimi, çoxdan da heç kim konsert vermir. Yəni, kişi müğənnilərindən. Bu yaxınlarda yalnız, yəni, hər il olduğu kimi Faiq Ağayı verəcək. Amma bizim yəni, kişi müğənniləri çox nadir aldı nədənsə konsert verir. O ilə bağlıdır ki, yəni, proqram var, biraz müxtəlif çətinliklər var. Amma onun, necə deyirlər, öhdəsindən gəlmək lazımdır və mütləq tamaşıçıları sevindirmək lazımdır. Məni unutma. Maraqlı bir rubrikadır, maraqlı bir verilişdir ki, pərəstəşkanlarla belə görüş, yaxın bir görüş. İstərdim belə verilişlər tez-tez olsun, həm də ki, fanatlar çox alsın inşallah. Sizə təşəkkür edirəm ki, vaxt ayırdınız, gəldiniz, bilirəm ki, oxuyursunuz, yəni işlə məşğul olursunuz. O vaxtımızı ayırdınız, sərf elədiniz, bizim yanımıza gəldiniz. Çox sevinirəm, təşəkkür edirəm, sizlərə də təşəkkür edirəm. Düşünürəm ki, tez-tez görüşəyik. Bəli, Oyan Azərbaycan davam edir. Sənin bir şat xəbər çatdırmaq istəyirəm. Aha. Sən axı bayaq Qızıl Şam ağacından danışdın. Bəli. Elə bizim Xəzər televiziyamızın özəl bir xanımı var ki, bizə bax bu özəllikləri bəxş edir ki, burada Xuraman xanıma təşəkkür etmək istəyirəm. Deyir, artıq Laviyyənin istəyinə uyğun olaraq gələn həftə artıq Qızıldan Şam ağacı bizim studiyamızda olacaq. Oy, təşəkkür edirəm. Əbənim ki, ilk hədiyəni sən qoyacaqsan 16-da, çünki hədiyə həm mənə, həm Xuraman xanıma. Bax, bunu da deyib biləsən. Paylaşacağıq. Amma düzdür, bayaqları gözəl bir mövzuya toxunduq. Çünki biz xanımlar özəlliyi çox sevirik və eyni zamanda necə bax sən istədin Qızıldan Şam ağacı və gördün ki, bizim xanımımız Xuraman xanım bizim Qızıldan Şam ağacını studiyamıza təşrif buyuracaq gələn həftələrdən etibarən. İnşallah səbirsizliklə gələn həftədən gözləyirəm Fira xanım. Və bu rubrikaya baxdıq, birdən ağlıma bir sizinə gəldi. Mən səhv eləmirəmsə, Xəyyam İnsanov həm də subaydı. Mən bilsəydim, onu ancaq qız pərəstişkarlarla görüşdürərdim və necə deyirlər, həm ziyarət, həm ticarət olardı. Bəyəm, qızlar öz ürəyini onu açmalıdırlar, Xəyyam açmalıdırlar. Yəni, axı, gəl biz buna onları təhlük etmək. Sən elə düşünürsən ki, qızlar öz ürəyini açıb Xəyyama verməliydilər. Fira xanım, 21-ci əsrdir, bu artıq dəb deyil. Baxın, məsələn, bu Tokyoda, Çində, belə deyək, bir xanım... İstədiyi erkəyə, kişiyə öz sevgisini ticarət mərkəzlərinin birində bu şəkildə etiraf eləyib, gəlinlik yenib, üstə gəl, diz çəkib onun qarşısında və gül buketi də veribdir. Bir sənə nəyə düşünürəm? Düşünürəm ki, biz gəlir xanımları buna təhrik etmək. Çünki nə də olsa biz xanımlar o qədər incə qəlbli insanlarıq ki, yəni sonra peşman olmayaq deyənə. Hələ gəl hər şey öz adət ənənəsi ilə getsin, elə ilk təklif də bəydən gəlsin, ilk istəyə də bəydən gəlsin. Çünki biz xanımların çox yuxa ürəkləri var və əlbəttə ki, necə biz deyirik, qadın görəsən nə istəyir? Bax, bu suala cavabı hər kəs, bütün kişilər baş sındırsa da tapa bilməyəcək.